Bülbüləyə gedir. Rəvayətə görə, qədim zamanlarda eramızdan əvvəl təxminən 335-325-ci illər arasında Makedoniyalı İskəndər burada olmuş, öz qoşunu ilə palçıqlı, bataqlıq yerlərdə əziyyət çəkdiyi üçün bu yerə Bülbüli demişdi. Əslində bu rəvayət Bülbülə adının hardan və necə yaranması ilə bağlıdır. Abşeronun qədim yaşayış məntəqələrindən olan Bülbülə ötən əsrin ikinci rübündə şəhər tipli qəsəbə statusu qazanır. Bir tərəfdən Bakıxanov və Ramana, o biri yandan Əmircan və Yeni Suraxanı qəsəbələri ilə həmsərhəd olan Bülbülə haqqında Abbasqulağa Bakıxanov özünün Gülüstan-ı İrəm əsərində belə yazıbdır. Xalq arasında belə bir rəvayət məşhurdur ki, Əmircan, Bülbülə və Ramana kəndləri xan kəndidir. Bülbülə dənizə çıxışı olmayan kəndlərdəndir. Kəndin qədim dövrü haqqında ən məlumatlı adamlar yaşlı nəslin nümayəndələri olsa da, onlar da bildiklərindən, görüb eşitdiklərindən gənc nəslə ötürməyi bacarıblar. Bu kəndin qədim ənənəsi axsaqqal sözünə etimad və ehtiram olub. İrəli gələn cavanlar böyüklərin, müdriklərin izi ilə gediblər. Yandığımız məhəllədə əsasən burada lahacılar yaşayır. Ulu Öndər də o lahacı deməli açıq səmada muzey adlandırır. Həqiqətən belə muzeyə bənzər bir qəsəbədir. Oradakı vəziyyət o vaxt çətin olub, ağırlaşıb. Oradakı cəmaat köç eləyib gəliblər bura, burada məskunlaşıblar. İndi burada da qarışıblar yerli cəmaata, qız vermək, qız almaq, hamısı da qohumlaşıblar, belə yaxınlaşıblar hamısı. Demək olar ki, bu əksəriyyəti burada lazılardır. Bu aşağıda da, gölün qırağında da yaşayanlar var. Bülbülə göldə uzanır buradan, bir ucu gedir. Bülbülədən günəşdə kimi uzanır gedir. Vaxtilə o vaxt biz göl qırağında genişlik sahə vardı. Uşaq olanda orada biz futbol oynuyorduk. O vaxtı aşağı məhəlləyə su yox idi orada. Ancaq orada deməli gölün qırağından yerin altından şirin su çıxırdı. Gedib o şirin sudan içirdi. Amma o gölün suyu çox şor idi o vaxt. Göldən ayrılmış yer vardı, deməli təmiz ayrılmışdı. O hissə ambar adlanırdı. O ambarda şəhərdən gəlirdilər. Gölə girib çıxandan sonra balaca təmizliyirdi üstünə qum tökülür. Bədən quruyandan sonra ağı belə duzlar görsənir. O gölün qırağında da o kilabı deyirdilər. Kilabı orada çıxırdı. O kilabdan da müəyyən məqsədlər üçün deməli yığıb aparıb istifadə edirdilər. Bülbülədə uzun illər boyunca yaşayan adətlərdən biri də qəribə, kimsəsizə əl tutmaq, ona arxa dayaq durmaq olub. Elə kənddəki qəriblər məscidi, həmşəri qəbristanlığı da bu gözəl adətin timsalıdır. Bu Bülbülə kəndi 7-ci əsrlərdə bura bu imamların qohumları gəlib, 5-ci imam Məhəmməd Bağıroğlu, Məhəmməd Sadığın qəbri bizim kənddə İmamzadada deyil. Onlardan babam burada yaşayış olub ki, onlar gəliblər burada məskən salıblar. Burada Bülbülə dedik ki, Bülbülə sözünün mənası bu
burada bulaklarda olup bir rivayete göre deyirler. Bir de burada vulkanlar çoğu, bazı vulkanlar pulpul eleyip, bulbul eleyip onun adından deyirler. Sözü emre gelir. Bu kentte de Qədimi kent deyil. Sonraki dövrlərdə bura bizim elə kişilər olub ki, məsələn, yuxarıda bir həyət var, Həcərimzalı həyəti. O Həcərimzalı kişi, o evlər tikib İrandan gələn işçiləri orada onlara yer verib. O yolun qırağı yuxarı küçədə diyor, sentral küçədə. O həyətlər Həcərimzalı həyəti deyirlər. Sonra bizim kətdə pişəvəri olub. Allahlar o gəlib burada, onların qovumları olub. Bu Həçxanbala həyəti var kənddə. O həyətdə Seyfullah kişi var. Mən onu görmüşəm. Onların evində o qalıb. O pişəvəri, o Cənubi Azərbaycanlı hərəkatın böyüyü. O gəlib burada qalıb, Bülbülədə qalıb. O burada yaşayıb, Bülbülədə yaşayıb. Neçə illər burada olub. Bizim kəndin tarixi böyüdür, Bülbülənin tarixi böyüdür. Yaxşı kişilər çıxıb buradan. Yaxşı hörmətli adamlar çıxıb buradan. Bülbülənin yuxarı hissəsində Lahıcılar məhəlləsində yerləşən Qəriblər məscidi. Məscid 1915-ci ildə Seyid Baxış, Seyid Nurbaxış oğlunun rəhbərliyi ilə Suraxanılı Usta Məşədi Dadaş tərəfindən tikilib. Abbas Qulağa Bakıxanovun qardaşı oğlu Kərbəlayı Ağabala bəyin adı ilə bağlı olan Kərbəlayı Ağabala bəy məscidi isə 19-cu əsrin ortalarında inşa edilib. Mən Həmidə Vəsəkinə Qəzənfər qızı, Ağabala bəy bəyin nəticəsi, Ağabala bəy Bakıxanov. Anadan olub özü 1840-cı ildə. Bu məscid 1860-cı ildə onun təşəbbüsü ilə tikilib. Yəni, böyük oğlu, birinci oğlu İsa bəyin şərəfini. Bu məscid 1860-cı ildən fəaliyyət göstərib. Ağabala bəyin gördüyü işlər kənd üçün ümumiyyətlə çox xeyriyyəçi olub, çox işlər görüb. Bu məscid dövlət tərəfindən təmir olunmağa başlayıb. Müəyyən qədər təmir olunub, axırda yarımçıq qalıb, tam təmir olunub, bir dənə rəngi qalıb. Ondan sonra tam bambaşqa adam kəndin sakinini bura təyin ediblər. Düzü, daima müraciət ediblər ki, gəlsin, başçılıq edəsin, təmir başa çatsın. Ancaq təmir başa çatmaq üçün daim ona, yəni ki, rəhbərliyə eləməyə razılıq verməyib. Çünki mənim qardaşım həm ərəb dilini bilirdi, həm fars dilini bilirdi, yəni ki, beş dil bilirdi. Dedi ki, bura uşağın yeri idi. O. Uşaq gəlin ki, mənim qardaşımın nəzərdə tuturdu. O da ki, 92-ci ildə həlak olmuşdu, həyatda yox idi. Yəni bizim başımızın qarışmağından, şok vəziyyətində olmağımızdan istifadə edib, buranı nə təhər istədilər, elə təmir elədilər. 1995-ci ildə, may ayının 18-ində bu məscid açıldı. Açıldı yeni məscid adı ilə. Yəni, yeni məscid cümə məscidi. Səxavətli kişilərin dəyər verdiyi əməllərdən biri də öz adını yaşatmaq üçün məscid bina etmək idi Bülbülədə. Eləcə də Bakı kəndlərinin bir çoxunda belə tiklilərə rast gəlmək olar. Qabala bəyin qəbri buradadır. Deyilənə görə bu qəbirdə, yəni bu Məscidə gəlib gedənlər, keçmiş müəllimlər, onların uşaqları deyir ki, Ağabala bəyin qəbri burada olub, sökülüb, necə sökülüb? Baş daşını, sinə daşının üstünə qoyub, üstünü örtüblər.
Ağabala bəy Bakıxanov 1925-ci ildə sentyabrın 12-sində rəhmətə getmiş. Onun qəbri də bu məscidin içindədir. Sovet dövründə artel kimi, bağça kimi, yəni 67-ci ilə qədər bura bağça olub. Ondan sonra təmirə görə bağlanılıb. Ancaq ki, o təmir olunmamışdan qabaq Fuad Bakıxanov tərəfindən burada emlakxan olub. 5-6 nəfər heykəltaraş burada öz sənətlərini, yəni işlərini davam ediblər bir emalatxana kimi. 90-cı ildə bu məscid dövlət tərəfindən təmir olmağa başlayıb. Bülbülə kəndindəki tarixi abidələr arasında İmamzadə xüsusi yer tutur. Bülbülə İmamzadəsində 5-ci İmam Məhəmməd Bağırın övladı Məhəmməd Sadiq, onun xanımı, həmçinin nökəri də dəfn olunub. Bu müqəddəs məkan uzun əsrlərdir ziyarətgahdır. Vaxtı ilə Bülbülə İmamzadəsi dünyanın bir çox ölkələrindən gələn zəvvarlar, müsəlman ölkələrindən gələn zəvvarları da qəbul edə bilib. 1933-cü ildə Azərbaycan Milli Elmlər Akademiyasının ekspedisiya qrupu İmamzadə ziyarətgahında olan zaman buranın həyətinin, ibadət otağının, eyni zamanda burada olan insanların şəklini çəkmişdir. Bülbülə İmamzadəsində vaxtı ilə İmamzadə ziyarətgahının qapısı üzərində olan daş kitabədə yazılıb. Bu qapının tikilməsinə əzəmətli sultan 1-ci Şah Abbas Əl-Hüseyni dövründə Şeyx Kamalın oğlu Şeyx Nəcməddin əmr etmişdir. Belə bir nəticəyə gəlmək olar ki, vaxtı ilə bu ərazi İslam dininin düşmənləri olan Allahsızlar cəmiyyətinin qəzəbinə tuş gəldiyinə görə o zaman 36-cı ildə Bülbülə İmamzadəsinin sökündürməsinə əmr verilmişdir. İctimai-siyasi sənədlər arxivində olan sənəddə qeyd olunur ki, 1936-cı ildə Mərkəzi Komitənin birinci katibi Mircəfər Bağırovun sədrliyi ilə keçirilən plenum iclasında qərarı alınır ki, Bülbülə kəndində yerləşən İmamzadə ziyarətgahı sökülərək yerində uşaq evi, Buzovna qəsəbəsində yerləşən Əli qədəmgahı sökülərək əvəzində yerində çörək sixi, eyni zamanda 7-ci imam Musiyyə Kazımın qızı dəfn olunan Hökmə xanımın ziyarətgahı isə sökülərək əvəzində şosiyyə yolu çəkilsin. Vaxtı ilə gördüyünüz bu məkan Salam Təpəsi adlanırdı. Həmşəri qəbristanlığının ən hündür yeri olan Salam Təpəsinin maraqlı hekayəsi var. Belə ki, vaxtı ilə müqəddəs torpaqlara, Məkkə, Mədinə və Kərbəlaya gedən zəvvarlar bu təpədə ayaq saxlayır, Bülbülədə yerləşən İmamzadəyə salam verərlərmiş. Bu hal ziyarətdən qaydanda da təkrar olunardı. Elə buna görə də bu yer el arasında Salam Təpəsi adını daşıyır. ...36-cı ildə Bülbülə qəsəbəsində hökumət tərəfindən Bülbülənin mədəniyyət evində xüsusi bir iclas keçirilir və orada yerli sakinlər məcbur edirlər ki, Bülbülə İmamzadəsinin sökülməsi üçün imza çəkilməlidir. Vaxtı ilə Bülbülə İmamzadəsi sökülən zaman burada olan 17-ci əsrə aid edilən məscid, ətrafında olan dini ibadətgahlar, pirlər, eyni zamanda din xadimlərinin, görkəmli şəxslərin məzarları da dağıdılır. Əvəzində yerli sakinlərə məlumat verirlər ki, burada dəfn olunan insanların məzarı kənddə yerləşən həmşəri qəbristanlığına, yəni indiki Bülbülə qəbristanlığına köçürülməlidir. Uşaq evinin bünövrəsi qoyulan zaman kəndin tarixini araşdıran, məsələn, Cahangir
Bağırov qeyd edir ki, burada yerin altından, torpağın altından məişət əşyaları tapılmışdır. Və bu məişət əşyaları Tarix Muzeyinə təhvil verilən zaman alimlər tərəfindən qeyd olunmuşdur ki, həmin əşyalar 11-ci, 13-cü əsrlərə aiddir. 19-cu əsrin əvvəllərində neft sənayesinin inkişafı ilə əlaqədar Bakıya üz tutan insanlar var idi. İrandan Bakıya işləməyə gələnlər geri qayıtmır, dünyalarını dəyişdikləri zaman bu ərazidə dəfin olunurdular. Buna görə də bu yer xalq arasında həm şəri qəbristanlığı kimi tanınırdı. Bülbülə qəbristanlığı iki dənə qəbristanlığı var. Biri həm şəri qəbristanlığı, biri Bülbülərlə qəbristanlığı. Bu qəbristanlığı da 150 ili, 200 ili qəbristanlığıdır. Qəbristanlığımız olub İmamzadada, İmamzadanın ki, o vaxtı sökəndən sonra qəbirlər gəlib bura. Qəbirlər gəlib bura. Köhnə qəbirlər var burada. Sonra da Bülbülədə də axsaqqallarımız olub bizim. Birincisi mənim babam olub, Ağrəşid Kazımoğlu, şair Qəzəlxan. 37-ci ildə aparıblar. 7 il Ərəb ölkəsində oxuyub, 6 ildə İranda oxuyub, gəlib vətəninə. Sonra 37-də aparıb. Sonra Qurbanəli kişi olub. Bülbülənin kətxudası olub. Qurbanəli kişi. 1918-ci ildə Erməni-Müsəlman davasında Qurbanəli kişini necə öldürüblər. Şahadətə yetişdirib. Onun da qəbri buradadır. 5 dənə dil bilir. Ərəb, Fars, Rus dilində, Türk dilində, bir də Azərbaycan dilində. 5 dənə dil bilir. Şair olur, İmamzadamız olur, Əhməd Rəşad olur, amma o dərs demir. Bülbülədə 4 hamam olub, lakin onlardan yalnız biri dövrümüzə gəlib çatıb. Əlican Vəlican hamamı 1902-ci ildə Məşədi Vəlican tərəfindən inşa edilən hamamın 4 günbəzindən hal-hazırda ikisi qalıb. Məşəd ziyarətinə gecikən Vəlican bu hamamı tikən zaman onun yaxın adamları İranın Məşəd şəhərinə ziyarətə gəlmişlər. O hamamın 2 günbəzini dikdikdən sonra onun qardaşı Əlican ona məsləhət görür ki, məscidin 2 günbəzini də tikəndən sonra ziyarətə gedə bilər. Bir həftə Vəlican ziyarətə gecikir. Bir həftədən sonra artıq hamamın 4 günbəzi də tikilib başa çatır. Dövlət arxivində 1922-ci ilə aid olan sənəddə göstərilir ki, Bülbülədəki Əlican Vəlican hamamının mülkiyyətçisi Vəlican Salmanov vergi borcuna vermədiyinə görə o, bu borcu ödəməlidir. 37-ci ilin repressiyası zamanı Bakının Bülbülə kəndində də Nərmanov kolxozu fəaliyyət göstərir. Özünü və ailəsini repressiyalara xilas etmək üçün Vəlican Salmanov həmin hamamı kolxozun idarə heyətinə bağışlayır. Sonrakı dövrdə hamamın 2 günbəzi söküntüyə məruz qalır. Hal-hazırda hamamın 4 günbəzindən 2 günbəzi bugünümüzə yadigar olaraq. Deyilənlərə görə, qədim əsrlərdə Bülbülə şorunun ətrafında şirin sulu bulaqlar qaynayarmış. Yayda şorun suyu quruyandan sonra üzə çıxan şirin sulardan ceyranlar içərmişlər. Bir vaxtlar bu yerin doğrudan da bülbüllər dolaşan Gülistan olduğuna inanmaq istəyirsən. Gözəlləşən, yeniləşən Bülbülə haqqında söhbətimiz isə davam edir. Hələlik!